Salam, bu saata olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Avropa Şurası strukturu Bakını siyasi məhbusları azad etməyə çağırıb. Müxalifətin mitinginə icazə verilməməsinin səbəbi açıqlandı. AXCP üzvlərinin məhkəməsinə gələn partiyanın bir neçə fəalı saxlanılıb. Avropa Şurası yanında Beynəlxalq Qeyri-Hökumət Təşkilatları Konferansının İnsan Hüquqlar Komitəsi bloger Mehman Hüseynova qarşı ittihamın götürülməsini alqışlayır. Bu barədə komitənin məlumatında bildirilir. Avropa Şurası yanında Beynəlxalq Qeyri-Hökumət Təşkilatları Konferansının İnsan Hüquqları Komitəsi bloger Mehman Hüseynova qarşı ittihamın götürülməsini alqışlayır. Bu barədə komitənin məlumatında bildirilir. Komitə həmçinin ittihamın götürülməsinə bir gün qalmış Avropa Şurasında ekstrem müzakirələr zamanı dialoqa görə Azərbaycanın Avropa Şurasındakı daimi nümayəndəliyinə təşəkkürünü bildirib. Biz Azərbaycan hakimiyyətini bu xətti davam etdirməyə, mühakimə olunmuş hüquq müdafiəçilərinin və ölkədən çıxışına qadağa qoyulmuş vətəndaş cəmiyyəti fəallarının barəsində hökmlərə yenidən baxmağa, Mehman Hüseynova dəstək aksiyasında iştirakı görə həbs olunanların azadlığa buraxılmasına çağırırıq. Komitənin rəhbəri Simon Matisse-nin bəyanatında belə deyilir. Son vaxtlar Ermənistan və Azərbaycan liderləri müntəzəm görüşlər keçirir və saatlarla müzakirələr aparırlar. Bu ciddi müzakirələrin danışıqlar masasında olan konkret layihə ətrafında alverin getdiyindən xəbər verir. Bu barədə Rusiyalı politoloq Stanislav Tarasov bildirib. Davosda Nikol Paşinyanla İlham Əliyev arasındakı sonuncu görüşü şərh edən Stanislav Tarasov qeyd edib ki, Əliyev çox şən idi. Paşinyan isə sıxılmış vəziyyətdə. Çünki bu partiyanı Əliyev qazanır. Paşinyan bildirib ki, arsaq danışıqlar tərəfi olmalıdır, ancaq bu istiqamətdə heç bir addım atmayıb. Erməni politologlar və ekspertlər, romantiklər əgər hesab edirlər ki, Qarabağ olmadan heç bir şey həll edilə bilməz, görsünlər ki, həll edilir, deyə o bildirib. Politolog bildirib ki, iyunda Nikol Paşinyan və İlham Əliyev Qarabağa dair saziş imzalayacaqlar. Sazişə əsasən erməni tərəfi dolayı kompromislər kontekstində bir neçə rayonu güzəştə getməli olacaq. Bundan sonra Türkiyə parlamenti Ermənistan-Türkiyə protokoluna qayıdacaq və onu ratifikasiya edəcək. Diplomatik münasibətlər qurulacaq, nizamlanmanın paket layihəsi ortaya qoyulacaq. Paşinyan İlham Əliyevlə görüşdən bir dəqiqə qabaq Terpetrasyandan məsləhət alıb. Bunu Davos görüşləri haqqında yazan Ermənistanın Past qəzeti iddia edir. Davosda hər il keçirilən Dünya İqtisadi Forumunun ən maraqlı və intriqalı məqamlarından biri də Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistanın Başnaziri Nikol Paşinyan arasında 3-cü qeyri-rəsmi görüşün baş tutması olub. Ermənistanın Past qəzeti həmin görüşlə bağlı yazı dərc edib və maraqlı iddia ortaya qoyub. Qəzetdə verilən informasiyaya görə iki ölkə lideri arasındakı danışıqların təsadüfən baş tutduğu söylənilsə də, əslində tərəflərin bu barədə qabaqcadan xəbəri olub. Hətta onun detalları xarici İşlər Nazirləri Elmar Məmmədiyarov və Zöhrab Naçakanyan arasında 4 saatlik görüşdə müzakirə edilib. Past qəzeti Nikol Paşinyanın görüşündən bir neçə dəqiqə qabaq başqa otağa keçərək orada bir şəxslə telefonla gülümsəyərək danışdığını yazıb. Qəzet havada gəzən şayələrə əsasən Ermənistan baş nazirinin həmsöhbətinin keçmiş prezident Levon Terpetrasyanın olduğunu və baş nazirin eks-prezidentdən məsləhət aldığını iddia edir. Pul böhranı NASA-nı da vurdu. Alimlər ayaq yolu təmizləyəcək. Müvafiq elan Texasın Houston şəhərindəki Johnson's Kosmik Mərkəzinin ayaq yolunda asılıb. ABŞ-da federal hökumətin fəaliyyətini dayandırması elm adamlarını da vurub. 34 günlük böhran NASA-ya da sıçrayıb. NASA əməkdaşlarına federal hökumətin bağlanması ilə bağlı maliyyə problemləri ilə üzləşdiklərini deyiblər. Bunun üçün də xadimələrə ödəmələrin edilməsinin mümkün olmadığı bildirilib. Əməkdaşlardan təmizlik işlərində könüllü olmaları istənilib. The Hill qəzetinin məlumatına görə müvafiq elan Texasın Houston şəhərindəki Johnson's Kosmik Mərkəzinin ayaq yolunda asılıb. NASA işçilərindən biri Elizabeth Blum isə bu elanı Twitter səhifəsində paylaşıb. Beynəlxalq Kosmik Stansiyanın fəaliyyəti üçün maaşsız çalışırdıq, indi də təmizlik xidmətimiz yoxdur, deyə o yazıb. Xatırladaq ki, ABŞ prezidenti Donald Trump Meksika ilə sərhəddə divar tikmək istəyir. Bunun üçün isə 5,7 milyard dollar vəsait lazımdır. Demokratlar isə buna icazə verməyəcəklərini açıqlayıb. Maliyyə mübahisələrinə görə federal hökumətin büdcəsi Konqresdə təsdiqlənməyib. Mətbuatda sabiq nəqliyyat naziri Ziya Məmmədovun oğlu Anar Məmmədovun Bakıdakı 33 mərtəbəli oteli ilə bağlı yeni məlumat yayılıb. İddialara görə otel söküləcək. Bu xəbərə sabiq nazir Ziya Məmmədov da fikir bildirib.
Mətbuatda sabiq nəqliyyat naziri Ziya Məmmədovun oğlu Garant Holding'in prezidenti Anar Məmmədovun Bakıdakı 33 mərtəbəli ateli ilə bağlı yeni məlumat yayılıb. İnformasiyada qeyd olunur ki, ötən ilin aprelində yanğın baş vermiş və əvvəlki adı Trump Tower Baku, sonraki adı isə Yelkən Atel olan binanın fasadı tam dəmir çərçivələri alınıb. İddialara görə bu həmin atelin söküləcəyi ilə bağlı şübhələri artırır. Məsələ ilə bağlı sabiq nəqliyyat naziri Ziya Məmmədov münasibət bildirib. Bu haqda sualı əsəbi qarşılayan sabiq nazir bildirib ki, bu xəbərlər şayədir. Onu deyən qələtidir. Sökmürləri lap qoy partlatsınlar. Nə atel? Atel nədir? Mən ilk dəfədir eşidirəm bunu. Boş-boş şeylərə özünüzün də vaxtını almayın, mənim də. Atel lap tutaq ki, kiminsə olub və söküblər. Bunun sizə nə dəxli var? Bunun nə mənə, nə də mənim oğluma heç bir aidiyyatı yoxdur, deyə Ziya Məmmədov bildirib. ABŞ Venezuelaya hərbi müdaxilə edə bilər. Bunu Birləşmiş Ştatların dövlət katibi Mike Pompeo bəyan edib. Birləşmiş Ştatların dövlət katibi Mike Pompeo bəyan edib ki, ABŞ Venezuelada öz diplomatlarının müdafiəsi üçün bütün lazımi tədbirləri görməyə hazırdır. Dövlət katibi bu çıxışı Dövlət Departamentinin saytında yerləşdirilib. ABŞ-ın Venezuelaya ordu yeridə biləcəyi haqda danışan Pompeo bildirib ki, ABŞ öz vətəndaşlarının təhlükəsizliyindən əmin olmaq üçün lazım olan hər şeyi edəcək. Qeyd edək ki, daha əvvəl Birləşmiş Ştatların Venezueladan diplomatların bir hissəsini geri çağırdığını bildirib. Xatırladaq ki, noyabrın 24-ü Venezuelada müxalifət lideri parlamentin sədri Juan Guaido özünü müvəqqəti prezident elan edib. Birləşmiş Ştatlar kitəsindəki 34 ölkə onun prezidentliyini tanıyıb. Rusiya, Meksika, Boliviya, Türkiyə isə Maduranı dəstəklədiklərini deyiblər. Bakı şəhər icra hakimiyyətinin müxalifətin mitinginə icazə verməməsinin səbəbi açıqlanıb. Bakı Şəhər İcra Hakimiyyətinin müxalifətin yanvarın 26-sı saat 15:00-da Yasamal rayonundakı İdman Sağlamlıq Kompleksinin stadionunda miting keçirməsinə razılıq verməməsinin səbəbi açıqlanıb. Buna səbəb Bakı Şəhər Baş Polis İdarəsinin rəisi polis general-mayoru Mirqafar Seyidovun müxalifətə miting keçirməyə icazə verilməməsi ilə bağlı Bakı Şəhər İcra Hakimiyyəti qarşısında vəsatət qaldırmasıdır. Bakı Şəhər İcra Hakimiyyətindən bildirilib ki, Mirqafar Seyidovun müraciəti bir neçə gün öncə Şəhər İcra Hakimiyyətinə daxil olub. Qeyd olunub ki, müraciətə baxılıb və nəzərə alınıb. Ağır Cinayətlər Məhkəməsində yanvarın 25-də AXCP üzvləri Sahib Rüstəmov, Vidadi Rüstəmli, Babək Həsənov, Aqil Məhərəmli və Ruslan Nəsilinin prosesi zamanı məhkəmə qarşısında həbslər olub. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvlərinin məhkəməsinə gələn partiyanın bir neçə fəalı saxlanılıb. Saxlanılanlar 22-ci polis bölməsinə aparılıblar. Məlumatı AXCP rəyasət heyətinin üzvü İlham Hüseyn verib. İlham Hüseyn bildirib ki, partiyasının məclis və sıravi üzvləri Orxan Səlimzadə, Uğur Cəfərov, Cabbar Savalanlı, Mehdi Nağıyev, Ceyhun Arif, Fuad Quliyev, Kənan Əzizli, Xəyal Əliyev və İslam İslamzadə 22-ci polis bölməsinə aparılıblar. O bildirib ki, bu cür kütləvi həbslərdə məqsəd AXCP funksionerlərinin məhkəməsinə heç bir cəbhəçinin gəlməməsidir. Bundan əvvəl də adı çəkilən məhkəmə prosesinə gələn şəxslərin bir hissəsi polis tərəfindən saxlanılmışdı. Qarabağ müharibəsində iştirak etmiş Mixail Avakyana büstün qoyulması ilə bağlı məsələ Gürcüstan və Azərbaycan arasında müzakirə olunub. Bu barədə Gürcüstanın Xarici İşlər Nazirliyindən xəbər verilib. Qarabağ müharibəsində iştirak etmiş Mixail Avakyana büstün qoyulması ilə bağlı məsələ Gürcüstan və Azərbaycan arasında müzakirə olunub. Bu barədə Gürcüstanın Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, iki ölkə arasında müzakirə olunmayan mövzu yoxdur və qeyd olunan məsələ ilə bağlı səfirlər vasitəsilə informasiya mübadiləsi həyata keçirilib. Azərbaycan Gürcüstanın strateji tərəfdaşıdır və ölkələr arasında müzakirə olunmayan mövzu mövcud deyil. Bu normal ünsiyyət formasıdır və bu mövzu ətrafında gərəksizdir. Xatırladaq ki, bu ilin yanvarının 20-sində Gürcüstanın Buqaşın qəsəbəsində Axalqalaki bələdiyyəsi tərəfindən Azərbaycan ərazilərinin işğalında iştirak etmiş Mixail Avakyana büst qoyulub. Bununla bağlı Azərbaycanın Gürcüstandakı səfiri Dursun Həsənov Gürcüstan Xarici İşlər Nazirliyində görüş keçirərək büstün açılmasına etirazını bildirib. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.